var olun kadar alın. Hemen şey kesin. Yana ızdara, bana mı haybara, bana mı haybara, gel yana haybara, yürüyen gibi. Daşkesirinden gelen konaklarımızın bir neçesinin adını çekirem. Vahid'in, Şahmalı'nın, Mübariz'in ve Şahin'in sahnına bağlı kaldırırlar. Aziz dostlar, siz çok hoş gelip sefa geldiniz bu meclise. Arz edeyim ki hemşe birleşen meclislerde iştahsız olasınız. Hiç buna söz yok ki, bu daşkesirinin meclisi de dağların havasında Göyçen'in iyiliğe teşkil edilir. Ben gerçekten Göyçen'in adını çok çekmirem. En aziz sülfe de bu sülfe, bu sülfe hakkı. Biz iki üç tane dağlarında Göyçen bir şekerinde köyler ölüyoruz. Ona göre ben bu adı çekmirem. Çekmek de istemem. Ama bilmemişsiniz ki bu hava, bu su, şahsen daş geçen havası, yukarı daş geçen havası. Her defa yüzümüze değerli verdik ki biz gelip Göyçen'e bir gün kalıp gelmiş olduk. Hava o kadar yaktırdı. O yukarı kentlerin adamlarının rengi de, yanarı da bizim Göyçen'in adamlarının yanarına rengine çok benziyor, çok okuyor. Ona göre biz bu adamların içerisinde gözümüzü katiyen olsun, köşkün kimi hesap edebiliriz. Bu kentlerde, bu kulakların üstünde, şu gözler havada gözümüzü eme göçeden kimi, dede yurdumuzda kimi hesap ediyoruz. Ona göre kardeşler, sağlığınıza bağda kaldırlar. Bahri'nin şahlandığı mübarizin şahidi sağlığına. Var olun, hem şehrinde, şer meclislerde sağlığınıza bağda kaldırlar göre gördüm. Sağ olun. Ne kadar olmasa kalırız dediği şey hakkı şimdi dosttan ayrılan bir ağlayan, vatenden ayrılan ömür boyu ağlayan, böyle bir misal var. Öz yerimizde olan da bizim hamımızın kalklarımızda getiren, ne bileyim dost, o şenliği elbette bu köşkün meselesi değil. Bu imi bu tarihin kanunu için bütün her yerde oldu. Bu ben deyim ki eğer bu hazır olmasa biz belki burada göçmekle de yakışıyorduk, ona söz olabilmez. Buna gelenden sonra herimiz bir deliğe düştük. 50 kere kestiğimiz adamlara derdin elimiz çatmadı hiç. Ara düştü, kim ara gitti, bazı bir tarafa, kardeş bir tarafa. Hamısının aklını ve güleş sözlerimizi bilen, balata baktan o kalbimizin dibinde gizlettiğimiz, kimseye değinmeyen sözleri dediğimiz adamlara hesap kaldık biz derdi anlarda. Ona göre ümmünüz bilen ki, dostlara mektuptan birini yeğine, topuk yerler için evvelceden bir isteyelim. Daha yeğine da var orada. Ne müddet telaşan olmuyor kapımı. Can diyen dostların yerleri yok. Mühletlerini salıp dinleyen ağırdan soruşun ağırı bilen yerler. Her ağız içerisinde öz neşesinde kimyen kapacaktır öz neşesinde. İndis kazasının öz neşesinde olduğunu iten öğren yok. Talan dolusu örtülmekten kılan kes. Bu halkını sürtülmekten kılan kes. Çöpe dönüp örtülmekten kılan kes. Noktadan sürtülmekten alanı yok. Gören elini sokan mesleği. Çekil yeğil. Dolak dolak olmamızdan isteyin. Hayır. Biz bu kadar istemezsen her Şişma.
Sen tacir olmazsan bir manatadan namusu geriye bakma hayır sen. Derler benim üzerimden salmıyor. Şun canlı ağrım hiç azalmıyor. Fani dünya Süleyman'a kalmıyor. Boyan bu gafletten yapma hayır sen. Her ses kokup duruyor. Bizim çileye siz taraş eylersiniz yine bizle. Bizimki de gelir gelir sözle. Eğri ol eğriyle, düz ol düzle. Her yeten sen olasın. Gelir demez bize. Ağır yiyin ağa. Bana hürmet koyar lençber ağa. Söz dansa her biz her kız çıkar kuşağa. Sözün dalın çok uzakma. Vay sen. Allah koysa yakınlarda bu hakikaten siz dolar yığılar oraya bu şenli orada Allah koysa. Sağ ol, sağ ol. Allah koysa. Sağ ol. Demirak. Allah koysa. Kendine, kendine sen konar. Allah koysa. Sağ ol, emin değil. Ya bize o bayada emin değilim ki. Bak, ona bak. Biz de otur, siz de otur. Allah koysa. Yok, o Demirak. Allah korkunluk ki. Ben ayrı ben. Korkun hamsı. Sen yok değil, gel siz de otur ya bize. Her yok. Sağ ol Aslan, sağ ol kardeşim. Sağ ol. Benim Allah sen dostun her şeyin. Aydın, aydın. Şerim Esen aydın. Sağ ol kardeşim, sağ ol. Sağ ol. Sağ ol. Ha, de görüp. Ya ben konak çalışıyorum, ben bir konak çalışıyorum. Ben bir konak çalışıyorum. Sıkan Mermi sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol.
Bu hemen şöyle turların bile benzesinden işte. Ben bu dakikaları, bu anı bu ilahi ile bir imkan versin ki Züleyir Bey'in büyük torununda da İspan merhabası verecek. Sağ ol. Sağ ol. Sağ ol. Gel ben. Elbette. Gel ben kocaman kalsınlar. Bak bu eziyeti, bundan çok eziyeti. Tek ki. Sen elime verin. Hak verdim elime verin. İspan da eziyeti çeker. Hak verdim elimle. Rektör yoldaşı daha çok ünsiyetli olursan. İspan merhabım hakiki manada da biraz da öyle bedence ağlayan ama dostluk, sadakat. Ben İspan merhabım arz edeyim ki. Bir de ben elim elim demiş. Mavinliği sevmirem, sevmirdim. Ama şimdi ben elim mavin olmamış şereftim. Yoksa ben ömrümden mavinliği olmamışam. Mavinliği seçmemiş, sevmemişim. Ama İslam elimin mavin olmamış. Benim için boşluğu benim için evesizdi. Şimdi ben benim sağlığına. Ha götür bir de ne olur ki bu kere. Can sağ ol artık. Allah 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 Allah. Sağlığına. Aferin benim sağlığına. O çerçeve, ben hayatı hemen şey arz edeceğim. Hemen şey arz edeceğim ki bu sesine nece deyir, akıra gidersen de kalsın. O perestiş kararı sevindirebilsin. Nece diyenler dost, eziyet hemen şey çekersin. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Hanımızdan razıyım. Rıdamen dağlar. Hamınızın burada iştirak edenlerin hamısının evinde bak bir şey var. Tamam abi bir yaxşı şey. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Yok. Nasıl dedin? Tamam abi özün təzə köçə yetişirdim bir də sənə. Sağ ol. Aferin də bir də yaxşısın. Hələ qabaqca tamam abi bir şey oldu şey. Ay sağ ol. Sağ ol. Aferin müəllim də pis Köyçe şehri yok, yok. Bizi anladığınız şehir. Değilsin, değilsin. Eyvah. Arabadan mı yaşayacaksın? Sen var. Yeah.
sağ olun, var olun. Günler keçir birem birem, mənim sizdə nəyim qaldı? Xatirələr çözələnir, köhnə dərdim təzələnir. Ürək mənlə məzələnir, mənim sizdə nəyim qaldı? Ürək nədir? Yanar çıraq. Alovlanır varaq varaq. Tüstlənən təndir ocaq, mənim sizdə nəyim qaldı? Ötüb keçdi gənclik çağı. Telli sazım söylər ağı. Şiş biləkən qonur dağı. Mənim sizdə nəyim qaldı? Çalmalda nəsir sazaq. Xəzəl tökür qucaq qucaq. Arxaç qaya, qumlu bulaq, mənim sizdə nəyim qaldı? Yurt nə şeydir bilməz naşı, yenə göynər bağrım başı, bəzirxana qalaq daşı, mənim sizdə nəyim qaldı? Ağ yoxşa, sarı nərə, vida dedim neçə kərə, yerli gədik, çətin dərə, mənim sizdə nəyim qaldı? Ey müqəddəs düzüm, çölüm, dədə yurdum, ağır elim, göz bəbəyim, göyçə gölüm, mənim sizdə nəyim qaldı? Həsrət həsrət mələmişəm, bulud kimi ələmişəm, dünya səndə köləmişəm, mənim sizdə nəyim qaldı? Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çox mübarək olsun, gecəniz xeyrə qalsın. Yaxşı, səhqazın adına Hacəm uşaqlarımızdan biri Füzuldədir. Mamit hanım, Mamit. Hər axşam baxdır. Mamit gəlmədir. Hüseyf, bəndəm Hüseyf. Ay, İsmail, mənim. Qoy, Mamit gətirin, pardon. Ayşı, niyə çatdım yerdə, sağ olun. Yaxındır. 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 Yaxındır.
ayrılalım diye nesrindeydi senin. İki beylerden diyor ha, kuru beyler. Sağ olun var. Bey çok uzun eriyipler indişler var. Derelerden gelsini, tepelerden gelsini, vadi serserisini, hava selesini. Haya düşür haylanır, kartal olup sıylanır, ömürlerden boylanır, özü boyda çiğ dünya. Gah zeher, gah şerbet, gah sevgi, gah nüfret, gah melek, gah zikritti, gah döner, gah zirindir. Gah çirkindir, gah geçen, gah zikridir, gah döşek. Gelin, gelin lezzet döşek. Bir yol olarak, bir dünya. Derelerin deli kışovundan, tepelerin yel döğeninden esinti gözleyen mühterem tamaşaçılarımız. Bir zamanlar Göyçe'den kaçıp bu yere penah getirmiş bir şairimizden söhbet açmak istedim. İlhamı Allah tarafından bol bol verilmiş ama talihine bir zerre ışık düşmemiş olan İsmihan Göyçeli'den. Göyçe, kim bilir? Belki de göyçek sözünden götürülmüştü. Zaman neyi değiştirmiş ki? Onun da ki harfini elinden aldılar. Bizim neyimizi elimizden almadılar ki? Yurdumuzu, malımızı, mülkümüzü getdi göyçe. Ondan geriye atam kaldı. O da bu hasrete derde dözmedi. O da göyçenin hasretine dözmedi. O da getdi. İsmihan dünyadan giden de Gülxanım onun çiğnində bir ağ kəpənək kimi idi. Gedəndə deyirəm, bir qədər ifadəni düz demədim. Ölümündən cəmi cümlətanı yarım ay əvvəl İsmihan gilə getmişdim.
Bir qoşun külfəti olan, uşağı olan bu adam bu qız balasını, bu son beşiğini dəlicəsinə çox istəyirdi. Sanki elə bil dünya gəlişinin məqsədi nə şeir yazmaq idi, nə bir şey. Elə bu qızı dünya gətirmək, onunla oynamaq, onun tellərini sığallamaq üçündü. Gül xanım da tez-tez dilini çıxardardı və ona da qəribə şeylər deyərdi, dilini çəkərdi, bir də. İsmixan dərdi özündən böyük şair idi. Daha doğrusu, dərdi sevincindən əvvəl gəlmişdi. Heç sevinci yox idi ki. Güləndə ancaq belə, qarşıdakının qəlbi qırılmasın deyə bir gülümsünürdü. İçində sanki bir dünya ciliklənmişdi, hamısı da İsmixanı məhv eləmək üçün. Körpəliyindən, ata itirdikdən sonra və həyatın girdabında o qədər qırbaşlar yemişdi, amma bu girdabda o qədər bu qırbaşlar qarşısında o qədər məğrur idi. Həyatı boyu bu məğrurluğa davam elədi. Hər kəs onun xarakterinə, onun kişiliyinə heyran qalmışdı. Onun tarixi şəxsiyyət olan dayısı Növrət İman da beləcə bir adam idi. Nə şairliyi kimsəyə oxşadı, nə adamlığı, heç bir şey. Özü kimi gəldi, özü kimi getdi. İsmixanın da danışıldığına görə həm Simacan oxşadığı adam Növrət İman idi, həm şeirlərinin tərzi, gülüşü, duruşu, hamısı. Allah sanki bir Növrət İman yaratdığından peşman olub, ikincisini yaratmışdı. Belə bir adam idi. Göyçə Azərbaycan varlığı üçün çox mühüm yerdir. Hər şeydən əvvəl ədəbiyyatımız tarixi üçün, ürəklər tarixi üçün, mən belə deyim, ürəklər tarixi üçün ki, poeziya ürək deməkdir. O, böyük şəxsiyyəti Göyçə vermiş. Göyçədən qanatlanan Ələsgər başqa bir xalqın evladı, atası olsa dünya tanımışdı. Yenə geniş miqyasda bütün türk obaları, türk boyları tanıyır. İsmixan belə bir nəsildə dünya gəlmiş adamdır. Yəni, Aşıq Ələsgərin qardaşı nəvəsidir. Növrəsimanın badisi olur. Göyçəyə hərlənib, fırlanıb şairlər gələrdi, yazıçılar, ədiblər gələrdi. Təbii ki, dərhal Göyçədə yada düşən o adamları maraqlandıran İsmixan idi. Zorla, güclə onu tapıb gətirərdilər həmin adamın yanına. O kömək eləmək istəyərdi, onun şeirlərini almaq istəyərdilər. Amma həyata və şeiriyə, hər şeyə gözü toxalan bu adam heç kəsə, heç nə kömək etməyə imkan verməlidir. İsmixanın şeirlərində biz həyatın sərt bir üzü ilə qarşılaşırıq, amma bunu elə gözəl deyir. Bunu bir nur kələfi kimi deyir. Bəd qohuma sir söylədim, car oldu. Açdım ürəyimi yaxşıya da mən. Yox aşıq, yaxşı da var. Pis də var, yaxşı da var. Pis qohumdan yaxşıdır qapında, yaxşı da var. Qohum var ki, qazır atır yolumu. Nədən xoş gəlirəm, yaxşı, ya da mən? Bir təhmət yazdım, yaxşı yana mən. Qeyrətin bəllidir, yaxşı yana mən. Yox aşıq, yaxşı yana. Yanıdın, yaxşı yana. Yaxşı ölsə pis yanmaz, pis ölə, yaxşı yana. Sanma ərəsətdə, yaxşı yana mən. Yaxşı yana, pisə də yaxşı ya da mən. Dərdimə dərmanı, səfa gətirdi. Gəlişin cismimi səfa gətirdi. Yox aşıq, safalıdır, geyimin saf ağlıdır, dost qapısı mənim üçün cənnətdən safalıdır, dostu mehribanım səfa gətirdi, xoşbəxtəm düşmüşəm, yaxşı yada mən. Soruşmur halımı yaradı mənim, İsmixanam qəlbim yaradı mənim. Yox aşıq, yaradımı, unudub yaradımı, min bəlaya düşmüşəm, tanıyıb yaradımı, ölürəm dilimdə yaradı mənim, yetim dərslə olar, yaxşı ya da mən. Yəni, yetim sarışıqdır, sarışıq dərslə olar, yaxşı ya da mən. Fikir verirsiniz ki, burada bir söz çələngi var. Mənim indi oturduğum bu Xaçbulaq yaylağının
gülləri, çəmənləri qədər əlvan bir söz çələngidir, bir söz silsiləsidir. İsmixanın hər şeirində bununla qarşılaşırıq, o söz çələngi ilə. Qayğı bir məzbi balaydım, min bəlaya müftəlaydım. Top dağıtmaz bir qalaydım, aslan aslan yıxdı dərdim, deyən bu şair bütün şeirlərində Azərbaycan dilini bir zərgər kimi, bəlkə də zərgərdən dəqiq işlətmişdi. İsmixana tali ilhamı bol vermişdi. Yazıqlar olsun ki, taleyinə bir zərrə də gün düşməmişdi. O tapdığı mövzuları, daha doğrusu onun ürəyinin qapısını döyən mövzuları elə tez qələm alar deyim. Bir dəfə Kəlbəcər xəstəxanasına bir tibb işçisi gəlmişdi Tovuzdan, Alagöz, Allah bilir. Bəlkə də neçə uşağı var, bəlkə də dünyasını dəyişib, hər halda gözəl bir qız idi. Hər kəs maraqlanıb onun boynu, burnunu, ala gözlərini görmək istəyirdi. Bir dəfə görməklə yazdığı çox gözəl bir cığalı təzisi az bir müddətdə Kəlbəcərdə dillərə düşdü, sonra da Azərbaycana yayıldı və toy mağarda aşıqlar bunu deməkdən yorulmazdılar. Aşıq yorulsa da tamaşaçı əl çəkməzdi. Qərib bir mehman ama, ay gözü şahmaz. Nə incit, nə toxun, nə dara mənim. Mən aşıqam nə dara, tellərini nə dara. Cəm etmədi dünyanın, nə cəmşid şah, nə dara. Eşq əhliyəm, gözəl sanma yabancı, namusa qeyrətə, nə dara mənim. Hərdən süzüləndə ala gözlərin, az qalır canımı ala gözlərin. Mən aşıqam ala göz, çəkmə məni ala göz. Qəmzən yükünü çəkən inciyərmi ala göz. Alıftı cismimi ala gözlərin salıq kəməndinə, nə qala məni. İsmixanam yönüm düşdü yad elə, İsmixanam yönüm düşdü yad elə, nələr etdin eləməzdi yad elə. Mən aşıram yad elə, yad ölkəyə, yad elə. Dedim mənə sirdaş ol, sağlığında yad elə. Mən öləndə yaddan çat, yad elə. Nə ağla, nə axtar, nə dara mənim. Mənim, göy yurdum, göy çəmənim. Laylamı özü çalıb, anamdır göy çəmənim. Göy çəməndə, gül açar göy çəməndə. Mən göyçədə doğuldum, yurt saldı göy çəməndə. Daşdı göyçə, suların daşdı göyçə. Sinən güllük çiçəklik, dağların daşdı göyçə. Göy çəmənim, neh dəyər göy çəmənim. Hansı məkanda olsan, haraylar göyçəməni. Atam o dağların şairiydi, bu dağların şairiydi, Azərbaycanın şairiydi. Talib qismət edəmədi. İsminə xan deyərdilər. İsmixandı mənim atam, İsmixan göyçəli. Onun bir şəklində, bir dağın ətəyində oturub. Eynən bu xaş bulaq dağları kimi. Eynən bu dağlara bənziyir. Çalmalı dağı. Ata hansı çalmalı dağı ki, atam ona onun şeirlər yazmaqdan doymazmış. Aşıq Ələsgərin şeirləri onun ətrafında qanat çalıb uçarmış. Atam çalmalı dağına şeir yazmaqdan doymazmış. Füsunkar yaradıb xilqətin əli. İnan, görməmişəm hələ talsənə. Səhərlər çiynindən boylanır günəş. Gecələr nurunu səfirə ay sənə. Əymisən çalmanın nazlı gəlin tək. Sancmısan bu xağa minlərlə çiçək. Örtdün buludlardan başına örtək. Nə gözəl yaraşır kəlağay sənə. Qıvrım saçlarındır qalın dumanlar. Mərmər sinən midir döşündəki qar.
Yağut dodağındır sərin bulaqlar. Hər könül vurulur istiyay sənə. Üstünü bəzəyir nərgiz, sarmaşı. Quşlar müğənnidir çobanlar aşıq. Bilirsən nə qədər verir yaraşı. Coşqun şəlaləli büllür çay sənə. Müşkün mənbəydir qəlbinin varı. Bihuş eləyirsən yayı, baharı. Güman təbiətin ətir ambarı. Açmış qapıları paybatay sənə. Bu şeirin başqa bir bəndi də var ki, mənə gəlib çatmayın. Yadımda qalan ancaq iki də insirasıdır. Çəkir keşiyini məğrur qayalar, baxıb həsət çəkir Himalay sənə. Möhtərəm tamaşaçılarımız, siz bayaqdan körpə bir bülbül kimi atasının şeirini göynəyə göynəyə, yəqin hər kəlmədə, hər sözdə, hər nəfəsdə onun ata həsrətini çəkdiyini və bu həsrət o şeirlərə bir qatdığını duydunuz. Mən ona gembol meydan verəcəm. Amma ondan öncə o nəslin çox böyük qabiliyyətli adamı Haqverdi Talıboğlu özü şeir yazdığı halda mən bunu dəfələrlə sizə demişəm, öz şeirlərini təbliğ eləmədi. Təbliğ elədiyi dədəsi Ələsgər idi, İsmi Xan idi, klasik aşıqlar idi. Özü özündən əl çəkmişdi, dindirəndə də deyirdi ki, onlarınki xalqın gözündə daha yüksəkdir. O yüksəkliyə mən xidmət eləyirəm. İndi mən Haqverdi Talıboğlunu bir kəlmə ilə mikrofona çağırıram. Məmməd müəllim, İsmi Xanla biz bir yaşından yoldaşlıq eləmişik. Çünki qohumluqdan əlavə həm də qapı bir qonşuyduq. İsmi Xanın nə sirri olsa, nə sözü olsa birinci mənə dəyərdir. O şeir yazan dövrlərdə də nə qədər şeir yazdısa onun birinci oxucusu mən olmuşam. Hələ yer gələndə əgər bir şeirində bir dəyişiklik eləmək istəsəm ona etiraz eləmir. Redaktor kimi deyək ki, bax, sən dediyin, mən dediyimdən daha yaxşıdır, ol belə şeylərdə. Doğrudur, İsmi Xanın şeirlərini əvəz eləmək, dəyişdirmək mümkün deyil. Hər adamın işi deyil ki, İsmi Xandan yaxşı şeir yaza, yaxşı söz tapa. Amma o şeirini ilk, birinci dəfə mənə oxuyur həməşə. İsmi Xanı tanımaq istəyənlər çox olur. O qədər yanına gələnlər olub, onun sorağına gələnlər olub. İsmi Xanda belə bir xasiyyət var idi, o minnət götürmək istəmirdi heç kəsdə. Heç kəsin minnətini götürmürdü də. Deməli, yanına çağıranda da bilirdi ki, onu çağırırlar, şiirlərindən götürərlər, ya o gələnlərin çoxu xüsusi müxbir olurdu, yaxud jurnalist olurdu. O gələnlər bilirdi ki, bunun şiirini aparıb vermək istəyərlər, kömək eləyərlər. Amma İsmi Xan bunu qəbul eləmək istəmirdi, qəbul eləmirdi. Çox zaman dədəm də danlayırdı onu ki, bala, adam öydə otura-otura, məşhurlaşmaz. Xalq olmayan şeyini, düzəməli şeir olmayanlar, qovalılar qapıdan, qovalılar pəncərədən çıxır, pəncərədən qovalılar qapıdan çıxır, əməz zorla həyasızlıq edib şeirini çap elətdirir. Sən gül kimi şeirlərin bə burada qalır axı. Deyirdi, yox, bir vaxt gələr özü, hər halda deyirdi, axtararlar da, taparlar da, nəşr edərlər də. O adam minnət götürmürdü qətiyyən. Belə bir xəsiyyəti var idi. Onun şeirləri çoxdur. Mən əksəriyyətində bilirəm şeirlərini, amma onun bir fəxriyyəsini deyəcəm Məmməd müəllim. Ürəkdən vurğunam paç bir sənətə, qondarma xanalar yıxarıyam mən. Kim işsə qovuşar əbədiyyətə, dirilik suyunun axarıyam mən. Simirğun sehri var xanimanımda, Şahin şongar yatır mənim yanımda. Hər quş uça bilməz asimanımda, uca zirvələrdən yuxarıyam mən. Zahirəm, batinəm, məndədir yox, var. Əzələm, axıram, tutmuşam qərar. Tablamaz zərbimə köhlü qayalar oldu, şimşəklərin çaxarıyam mən. Dərtli bir kamanam, yaralı neyəm, düşmən tənəsindən bağrı zədəyəm. Atəşdən yaranmış atəşkədəyəm, yanar kürələrin yaxarıyam mən. İsmi Xan, hicranın qalası məndə, taleyin min dərdi balası məndə, sənhanın, kərəmin nalası məndə, tüksü tükənməz buxarıyam mən. Thank you.
gözüme koşan, körpe kuşam ağrın alım. Çiçeklerin kucağında uyumuşam, ağrın alım. Dolaşıq yollardan keçip, yamanla yaxşını seçip, eşkin şerbetini içip, mən bihuşam, ağrın alım. Zaman mənə oldu ələk, endirdikcə zərbə, kötək, çeşmələrin saf suyu tək durulmuşam, ağrın alım. Əl vermərəm özgə ələ, həsrət, hicran yaxın gələ, qara gözlü bir gözələ vurulmuşam, ağrın alım. Aman qara gözlüdür hə sənin? Hə? Ağa göz. Deməli ona yazmıyor, vazgeç bu ki. Hə? Anan da bunun fərqində deyil ki. Bax, bayaqdan bir şeirini mən oxudum. Ala gözə yazıb, tovuzlu güzünə. Anan bunları görəndə, azığı tutur eşidəndə. Sənin necə azığın gəlmir ki, anana başqasını sevir də yazıb, sevməsə yazmaz ki. Bir də ki, Məmmədəm, Tamara olmayaydı, ala göz olaydı. Bir halda ki, mən Sinxanın nəfəsi. O nəfəs bütün dağları dolaşıb gəldi. Mən dünyada fərq edirəm ki, Sinxanın qızıyam. Deyirlər ki, Sinxanın qızıdır. Demirlər ki, hansısa qadının qızıdır. Hər halda atan bir türk qadını alıbdır. Bunun nə fərqi vardı ki? Göyçə sözündən sonra ən çox sevdiyim sözdür Göyçə gölü. Göyçə gölünə mahnılar yazdı. Məclisləri dolaşıb. İndi deyəsən, heç oxunmur o Göyçə gölü mahnısı. Getdiyim toylarda eşitmirəm. Həmin Göyçə gölü ancaq atamın şehrində öz çuxluğunu, öz gözəlliyini saxlayır. Balasıdır bu dağların, dizi üstə Göyçə gölü. Xumarlanır narın narın, üzü üstə Göyçə gölü. Gen sinəsi saf şüşədən, çətir tutub göyün eşədən. Vəsmə yaxıb bən öfşədən, gözü üstə Göyçə gölü. Coşar, çağlar məlhəm suyu, sahillərin kəsməz toyu, dönməz durar ömrü boyu, sözü üstə Göyçə gölü. Atan gözəl deyil, Göyçə gölü sözü üstündə duran göllərdəndir. Suyu azalmır, gözəlliyi azalmır, amma gözəllik bugün bizim əlimizdə deyil. Biz də sözümüzün üstündə dura bildikmi? Dura bildiksə, bəs Göyçə gölü hanı, niyə o orada qalıb? Təəssüflər olsun ki, bir dünyamız Göyçə gölü ilə bərabər qaldı. Gülxanım, atan o gözəl qoşmalarının, daha doğrusu gəraylılarının birində deyir ki, bu biçimdə olmaz mələk. Atan harda görmüşdü o mələyi ki, bu gözəlləri ona tay olub olmadığını bilə bilsin. Niyə belə deyir atan axı? Mələk ilə o dünyadakı mələk deyil ki, atam da bu dünyadakı mələkləri deyirdi. Göyçə mələklər yurdu idi. Aşıq Ələsgəri yetirən mələklər yurdu. Səhnəbanının özü də elə bir mələk idi. Öyənə qədər deyil onu tərənnim elədi. Bu biçimdə olmaz mələk. Rəvayətdir Allah Allah. Can nə şeydir əsirgəmək? Cinayətdir Allah Allah. Sızıldayan bir simdir o. Sehirləndim tilsimdir o. Bu hüsn ilə hər kimdir o. Rəvayətdir Allah Allah. O gözlərdə sönüb qalmış, bir dastana dönüb qalmış, məhəbbətdən donub qalmış, hekayətdir Allah Allah. Onur ocaq mənə soyuq, bağrım olur oyuq oyuq, baxışlardan düşdüm duyuq, şikayətdir Allah Allah. İçimde
Gürbet oba, yad diyar, könlüme öz eli obat koştu. Sefalı yer çoktu uzak ellerde, mene bu yerlerin havası koştu. Elle giyinerem bayram libası, elle keçirerem şenliği yası, istidir herkesin kasıp köması, her kuşun tiktiği yuvası koştu. Ağrılar kalbimi bitse de pinhan, İsmi hanım, sirrim etmərəm bəyan. Yad elin can verən cərrahlarından nənənin məlhəmi davası xoşdur. Məmməd əmi, sənin xoşuna gəlir mi bu şeir? Qızım, atan yazdığı vaxt da yadımdadır. O vaxtdan təkcə sən onu əzbər bilmirsən ki, mənim əzbərimdə mənimlə dünyanı dolaşan bir şeirdir. Çox gözəl ürək şeiridir, çox gözəl. Bəs atam dünyada yoxdur. Niye korumuşsunuz bu şehri? Kimden koruyum kızım? O gün televizora bakırdım. Atamın yazdığı bu halal şehri bir aşık öz adına okudu. Öz adına bağladı. Ben eşitmemişim, eşitmemişim. Neter bakırsan, özünü neter baktın, benden soruşursun. Neter bakırım, yazdığım geldi o aşığa. Bir dilinin bir ölüye ihtiyacı varsa, o ölüden daha beter ölüdür. Benim balam, güzel değilsen, gazabını çok güzel ifade edilsen. Ama dünya ele kuruluptu ki, en çok dirilerin ölülere ihtiyacı var. Senin atan ihtiyaç duyulan bir kişidir. Zaman zaman bu ihtiyaç duyulacaktı. Fizuliye, deden el askere, bunlara bu ihtiyaç hiç zaman tükenmeyecekti. Ama dünya böyle kuruluptu ki bizi biri yazır, yaradır. O birisi de gelip onun halalca misrasını uğurluyor. O birisinin çağrığını, patavasını uğurluyor. Dünya böyledi. Ama Allah ellesin ki bu bedbaht aşık vicdanından Allah'tan utansın, korksun. Bir gün gelip senden üzül istesin ve senin atanın mezarı başına gelir, itiraf eylesin ki bu kadar kabahat edilir. Böyle şeyi nezar alma benim babam. Gülhanım, atanın ilk mehbu şehri bilirsen hansıdır? Gezdirir şehri. Yani atan o dövre kadar körpelikten etrafında, kentte, kesekte tanıdığı insanları resmeliyirdi.
yani bir insan manzaralarını yaratmak istedi ve ona da çok güzel nail oldu. Nail oldu, böyle ki şehir dillere düştü, Azerbaycan'ı dolandı. Daha biz bugünleri burada Taşbulağın yaylanın üstünde, etrafımızda güller şeyler ama onlar arasında kangal da var. Ve burada teşe kartallar, laçınlar uçmur ki. Kargalar gelir geçir, çakallar var, tülküler var. Atanın bir şehir bu hikmeti ehate ettiğine göre bu şehirlerin de yazında kalsın. İnsan var alemde gezip dolanır. Var onu bir derde salan gezdirir. İnsan var kökleyip eşkin sazını, arayı vaxtarır, çalan gezdirir. İnsan var görende hoş gelir sana. Bir gün yoldaş olsan doyarsan cana, ömrünü hasredir şere, böhtana, koynunda yatağan ilan gezdirir. İnsan da var, bağban değil baranır, milçek kimi süfrelere daranır. Kimi başta görse ona yaranır, günde bir ulağa falan gezdirir. İnsan var mehrumdu hisse, duyguya, satır varlığını bir içim suya, güclüler yanında dönür kuzuya, şahidli sübütlü yalan gezdirir. Dostlar sağ